Rusiya Federasiyasının paytaxtı Moskvanın Otradnoy rayonunda Azərbaycanlara məxsus iman, cümə məscidi bağlanılıb və cümə namazını heç kim buraxılmır. Məscid onu Azərbaycanlara icarə verən Tartar mənşəli Rəşid adlı sahib tərəfindən bağlanılıb. Hazırda məscidin qarşısında buna etiraz edən Azərbaycanlı inanclarla görüşə gəlməyən sahibi bağlanmağına səbəb olaraq icarə haqqının onu qane etmədiyini ismaricini göndərib. Hazırda polis məscidin ətrafını nəzarətə götürüb və hər hansı qarşıdurmanın baş verməməsi üçün keşik çəkir. Qeyd edək ki, İman məscidi Azərbaycanlı dindarların Moskvada toplaşdığı yeganə məsciddir.